Space TV-nin yeni rəhbəri Vaqif Mustafayevin kadrını işdən çıxardı. Space Televiziyasının yeni rəhbəri Kamil Şahverdiyev, kanalın sabir rəhbəri Vaqif Mustafayevin yaxın kadrını işdən çıxarıb. Unikoloqun əldə etdiyi məlumata görə, Kamil Şahverdiyevin əmri ilə adı çəkilən televiziyanın proqram departamentinin rəhbəri Tamara Məmmədova tutduğu vəzifədən azad olunub. Martın 10-da saat 09 radələrində Bakı şəhəri Xətay rayonu Sabit Orucov küçəsi 28 ünvanında yerləşən çayxanada xadimə işləyən Bəxşiyevə Mahirə Hüseyn qızının üzərində çoxsaylı kəsilmiş-deşilmiş xəsarətlərlə zorakılıq əlamətləri olan meydin aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Bu barədə Unikaloqa Xətay rayon prokurorluğuna məlumat verilib. Aparılmış ilkin araşdırmalarla zərər çəkmişin oğlu 1990-cı il təvəllüdlü Bəxşiyev Zamin Afərin oğlunun şəxsi münasibətləri zəminində aralarında yaranmış mübahisə zamanı bıçaqla çoxsaylı xəsarətinə yetirərək Mahirə Bəxşiyevanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilmişdir. Faktla bağlı Xətay rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanmışdır. Hazırda cinayət işi üzrə istintaq hərəkətləri davam edir.